Bakıda gənc qız burun əməliyyatından sonra dünyasını dəyişib. Trendin məlumatına görə 1992-ci il təvəllüdlü Gülyə Sacıyeva keçirdiyi burun əməliyyatından sonra ölüb. Yaxınlarının verdiyi məlumata görə gənc qız özəl klinikaların birində 15 gün ərzində 3 dəfə əməliyyat olunub. İlk əməliyyatını aprelin 3-də keçirən Gülyə Sacıyeva burun çəpərinin əyriliyi və artıq ətdən əziyyət çəkilmiş. Xanımın sonuncu əməliyyatı aprelin 17-si baş tutub. Sonuncu əməliyyatda gənc qızın qanında laxtalanma olmadığından o çoxlu qan itirib və bu səbəbdən komaya düşüb. Gülyə Sacıyeva 18-i gecə saatlarında dünyasını dəyişib.